Möhkem bir sel gelir, bütün hayvanların hamısı suyu aparır. Bir tane tülkü kalır. Tülkü kalır, bakır görür ki, hiç kim yok diye yollaştırır. Biraz gezende biri görür ki, belə belə bir tane bir ilan girdi içeri. Gel deyir, ilan kardeş. Bəs çıx da, hamı ölüb tək kalmışam da. Yollaş deyir ki, yok, sən tülküsən, sən ne yollaşdıq eləmək olmaz. Deyir ki, hiç kim yok deyir, tək kalmışam da, bir gün yollaşdıq. Neyse, bunu anladır, yolundan çıxardır. Otururlar bir gün çörek yiyirlər, ikinci gün yemeği hiç ne yok da, bütün evet. Hamısı yedir. Tülkü bir tane ilana deyir ki, başını belə qaldı. Buranın da gene var, onu götürürüm. Elini atır buradan, tutur, boğur. Deyir, bəs sən demiştin öldürməyəcəm. Dedim, mən sana dememiştim. Mənlə belə-belə dostluq elə. Mənlə düzünə dostluq elə.